Listen and practice. Dinle və practice yəni təcrübə et. There was a girl named Lucy who was so lazy. She couldn't even bother to change her clothes. One day, she saw that the apple tree in their yard was full of fruit. She wanted to eat some apples, but she was too lazy to climb the tree and take the fruit. So she lay down underneath the tree and waited for the fruit to fall off. Lucy waited and waited until she was very hungry, but the apples never fell. The moral of the story is laziness can get you nowhere. If you want something, you need to work hard for it. There was a girl, bir kız var idi. There was var idi. A girl, bir kız named Lucy. Lucy adlı. Who, kim ki, was so lazy, çox tənbəl idi. She couldn't even bother to change her clothes. Uşaqlar, burada couldn't səhv düşübdü. She could even bother. Hətta o bezirdi. To change, dəyişməyə. Her clothes, paltarını. Hətta paltarını dəyişməkdən də bezirdi, yorulurdu. Bother bezmək deməkdir. One day, bir gün, she saw, o gördü zət ki, the apple tree, alma ağacı, in their yard, onların həyətində, was full of fruit, meyvə ilə doludur. She wanted, o istəyirdi to eat, yesin, some apples, biraz apples, almalar, but, amma, she was too lazy, was too, olduqca lazy, tənbəl idi, to climb, dırmaşmağa, the tree, ağaca dırmaşmağa çox tənbəl idi, and take the fruit, take götürmək, the fruits, meyvələri götürməyə və ağaca dırmaşmağa çox tənbəl idi. So, belə ki, lay down, oturdu, underneath the tree, ağacın altında, tree, ağac, underneath, altında, and waited, və gözlədi, for the fruits, meyvələri to fall off, düşsün. Lucy waited, Lucy gözlədi, and waited, gözlədi, until she was very hungry, çox ac olana qədər. Until qədər, very çox hungry, ac, but, amma, the apples, almalar, never fell, never, heç vaxt fell, düşmədi. The moral of the story, hekayənin verdiyi anlam, story, hekayə, laziness, tənbəllik, can get you nowhere, get, əldə etmək deməkdir, nowhere, heç ara, yəni tənbəllik səni heç ara apara bilməz. If, əgər you, sən, want, istəyirsənsə, something, nəsə, you need, sənə lazımdır, to work hard, çox işləmək, for it, bunun üçün. Gəlin sual cavab eləyək. There was a girl, bir qız var idi. Lazy girl, tənbəl qız. Bother, bezmək. Change, dəyişmək. Change her clothes, paltarlarını dəyişmək. One day, bir gün. Apple tree, alma ağacı. She saw that, o gördü ki, full of fruit, meyvə ilə dolu. She wanted, o istəyirdi. Eat some apples, almaları yemək. Too lazy, olduqca tənbəl. Climb the tree, ağaca dırmaşmaq. Take the fruit, meyvələri götürmək. Lay down, sərilmək, oturmaq. Underneath the tree, ağacın altında. Never fell, heç vaxt düşmür. Story is about, hekayə haqqındadır. Get you nowhere,
heç ara çatdıra bilməz səni. If you want, əgər istəyirsənsə, work hard, çox işləməlisən. You need, sənə lazımdır. Bu qədər uşaqlar.